Qonur ayı Altıağac Milli Parkındakı Vəhşi Təbiətin Rehabilitasiya Mərkəzinə yerləşdirilib. Həkim mütəxəssislər tərəfindən müayinə olunub, ona ilkin tibbi yardım göstərilib və nəzarətə götürülüb. ZTV Az Qafqaz İnfoya istinadən xəbər verir ki, bunu Jurnalistələ Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat katibi İradə İbrahimova bildirib. Onun verdiyi məlumata görə hazırda ayı volyerdə müşahidə altındadır. Bir müddət mərkəzdə nəzarətdə saxlandıqdan sonra vəhşi təbiətə buraxılacaq.